Özün təqdim edək o sahbalı. Mən Əliyev Burhan, siyasət oğlu. Əliyev? Burhan. Burhan, siyasət oğlu. Çox gözəl. Hörmətli şagirdlərimiz, hörmətli valideynlərimiz, hörmətli tamaşaçılarımız. Biz Çağdaş Təhsil qəzetinin əməkdaşları olaraq bu günləri Masallı şəhərində bizim qoçaq balamızın qonağıyıq. Gördüyünüz kimi bu qəzetimizin xüsusi buraxılışında Respublikamızın qabaqcıl tələbələri, şagirdləri, müəllimləri yer alıbdılar. Onlardan biri də bizim Burhan balamızdır, Əliyə Burhan balamızdır. Bax, baxın, hörmətli şagirdlərimiz, burada Burhan balamız haqqında gözəl məqalə verilibdir və burada işıqlandırmışıq. Səni təbrik edirik qoçaq bala. Arzu edirik ki, ən yüksək adlara layiq görüləsən, hər zaman vətənimizin başını üzədəsən. Uğurların bol olsun, maliyyətlərin bol olsun. Arzu edirik ki, gələcəkdə ən yüksək balla polis akademiyasına qəbul olasan və biz də səndən fəxr eləyək və Azərbaycanımızda qanunun keşiyində olasan. İnşallah uğurların bol olsun, maliyyətlərin bol olsun. Məktəbdə ən çox sevdiyim müəllimlər hansı müəllimlərdir? O müəllimlərin hər birinin öz adımızdan dərin təşəkkürümüzü bildiririk. İnşallah uğurların bol olsun, o müəllimlər o gün olsun ki, təhsil müəllimlərin deyil, həm də valideynləri sənə fəxr eləsinlər. Ata, ana, nənə, baba, bütün məktəbin müəllimləri və o cümlədən yaxınların səndən fəxr eləsin. İnşallah. Bir daha xoş gördük. Bu günlərin biz Burhan balamızın bölümünü rəsmiləndirdim. Müəllim siyasət. Burhan oğlu, mənim də atamın adı Burhandır, bunu da atamın adını qoymuşuq. Çox gözəl. Necə, çox sevinirəm belə bir şeylərə. Allah bütün arzularına çatdırsın, mən də bunlardan sarı əlləşirəm, bunlar fəxr edirəm bunlarla. Həmişə belə xeyir şeylər olsun. İnşallah. Uğurları bol olsun. Hər zaman vətənimizin başını uzələsin. Təşəkkürlər. Mən də istəyirəm ki, övladınıza öz rəsmlərini deyəsiniz. Əvvəla, xoş gəlmişsiniz. Təşəkkürlər. Sizə təşəkkürümü bildirirəm ki, övladlarınızın belə bacarıqlarını qiymətləndirirsiniz. Nə deyə bilərəm, nə arzuları varsa, nə istəkləri varsa, hansı gələcəkdə yerinə yetsin. Əlbəttə ki, özü gərək çalışa, onunla da aynı ola. İnşallah. Uğurlar bol olsun, hər zaman vətənimizin başını uzələsin. Təşəkkürlər, minnətdarım. Biz bilirik ki, siz qardaşınızın yaxşı uğurlarına, yaxşı təhsil alması üçün siz də əlinizdən gələnə siz gəmirsiniz. Mən istəyirəm ki, qardaşınız üçün özürə sözlərini deyəsiniz. Qardaşıma bu həyatda uğurlar arzu edirəm. İnşallah adın yüksəklərdən eşitək. Həyatda nə müsbət şeylər var, hamısını ona arzu edirəm. İnşallah.